Masazır qəsəbəsində yeni bir evimizin təqdimatına gəlmişik, dəyərli izləyicilər. Bax, belə bir gözəl dizayn olunmuş şəxsi təmirli həyət evimiz satışdadır. Yerləşmə yeri çox ideal bir yerdədir. Əsas yola, Əli Ağabayev küçəsinə təqribi 100-150 metr məsafəsi var. Deyərdim ki, 100 metr məsafəsi var. Asfalt yoldur. 525 marşrutu tam olaraq evin yaxınlığından keçir. Həyətyanı sahəsini görürsən, bax, rahatlıqla bir maşın daxil ola biləcəyi bir həyətyanı sahəsi var. Evimizdə gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Şəxsi təmirdən çıxmış bir evdir. Demək olar, bütün əşyalar mənzildə qalacaq. İndi isə evin daxilini sizə təqdim edim. Hal-hazırda biz giriş hissəsindəyik. Girişdən, aha, evin daxilində dəhliz hissəsindən bölünür. Sağ tərəfdə, bax, yerləşir evimizin belə bir geniş mətbəx mebeli, aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdə. Qeyd edim kimi, əşyalar mənzildə qalacaq. Sənədimiz paket kupçadır, ipotekaya yararlıdır. Sol tərəfdə yerləşir evimizin qonaq otağı. Bax, belə bir gözəl TV stendimiz yığılıb. Çox zövqlə təmir olunmuş bir evdir, dəyərli izləyicilər. Qeyd edim ki, ipotekaya yararlıdır. Əşyaları da, bütün əşyalar yeni bir əşyalardır. Sanitar qovşağını təqdim edim sizə. Aksesuarları da quraşdırılmış vəziyyətdədir. Bu formada və bura evimizin birinci yataq otağı və bura evimizin ikinci yataq otağı. Gördüyünüz əşyalar da mənim evdə qalacaq. 110